Salam, Lider Televiziyasının efirində qaynar müzakirə verilişidir. Bugün həftənin cümə axşamı günü biz həftə ərzində baş verən önəmli siyasi hadisələr və ölkə gündəmini müzakirə eləyəcəyik. Bildiyimiz kimi dünən ölkə prezidenti Cənab İlham Əliyev Şuşaya prezidentin xüsusi nümayəndəsini təyin edibdi və Aydın Kərimovun video formatda qəbulu zamanı Şuşanın Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün əhəmiyyətindən bəhs eləyibdi. Bugün həm Şuşa ətrafında bir neçə müzakirə aparacağıq, həm də ümumiyyətlə regionda son baş verən proseslər, İran Xarici İşlər Nazirinin regiona səfəri və Azərbaycanın koronavirus pandemiyasına qarşı apardığı mübarizə və bu kontekstdə olan suallara cavab axtarmağa çalışacağıq. Studiyamızın yenə iki dəyərli qonağı var. Studiyamızın qonaqlarını təqdim eləmək istəyirəm. Millət vəkilləri Əminə Ağazadə və Ceyhun Məmmədov. Hər ikinizi salamlayıram. Hoş gəlmisiniz. İstəyirəm Ceyhun müəllim ilə birinci sualı sizə ünvanlayım. Dünən prezidentimiz Şuşa ilə bağlı yenə öz mesajlarını verdi və təbii ki, Qarabağın işğaldan olunan hər bir qarış torpağı bizim üçün əzizdir, doğmadır, amma Şuşanın xüsusi bir mənəvi əhəmiyyəti var, hamımızın qəlbində xüsusi bir yeri var və Şuşanın işğaldan azad olunmağı gününü vətən müharibəsi dövründə hamımız səbirsizliklə gözləyirdik. Dünənki ümumiyyətlə çıxışla bağlı fikirlərinizi bilmək istəyirəm və həm də bildiyimiz kimi Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. Yaxın günlərdə orada Vaqif Poeziya günləri keçiriləcək. İSESCO və Türksoy tərəfindən də Şuşanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı, İSESCO hətta İslam mədəniyyəti paytaxtı elan etməklə bağlı təkliflər səsləndirdi. Şuşanın regional əhəmiyyəti nədən ibarətdir? Bəli, sizin qeyd etdiyiniz kimi dünənki görüşdə cənab prezident bir çox vacib məqamlara toxundu. Burada ümumiyyətlə ermənilərin həyata keçirmək istədiyi saxtakarlıqdan, eyni zamanda Şuşanın Azərbaycan tarixində, mədəniyyətində oynadığı roldan çox geniş bəhs etdi. Biz xatırlayırıq ki, cənab prezident Türkiyənin televiziyasında müsahibə verərkən ona bir sual ünvanlanmışdı. O da cavab vermişdi ki, bizim işimiz Şuşasız tamamlana bilməz. Yəni, biz Şuşanı da ermənilərin işğalından azad edəcəyik və digər bir baxımdan da biz bilirik ki, Ermənistan rəsmi nümayəndələri də bəyanat verdilər ki, Şuşa kimdədirsə, Qarabağ ondadır. Yəni, bu bölgənin əhəmiyyətini çox ciddi şəkildə göstərir və bu baxımdan da digər bir mühüm məsələ isə Şuşanın Azərbaycanın mədəniyyət mərkəzlərindən, məbədlərindən biri olmasıdır. Yəni, Şuşanın həm strateji, həm siyasi əhəmiyyəti çox böyükdür və ümumiyyətlə Qarabağ münaqişəsinin də son nöqtəsi Şuşa ilə oldu. O mənada ki, ermənilər görəndən sonra ki, Şuşa artıq onlardan getdilər və onlar artıq təslim oldular. Və bu baxımdan, bu dediyimiz aspektdə biz görürük ki, Şuşanın çox xüsusi əhəmiyyəti var. Bura Azərbaycana böyük şəxsiyyətlər, yazıçılar, şairlər bəxş edib. Eyni zamanda Şuşada Azərbaycan mədəniyyətinin inciləri var. Hər bir şəhər, hər bir ölkə eyni zamanda öz mənəviyyəti ilə, mədəniyyəti ilə seçilir. Və Şuşada bu baxımdan Azərbaycanın həm də mənəviyyət mərkəzlərindən biri sayılır. Bizim ən qədim məscidlərimiz, ibadət ocaqlarımız burada yerləşir və eyni zamanda burada digər vacib bir məqam isə ondan ibarətdir ki, biz bilirik ki, ermənilər uzun müddət çalışdılar ki, Şuşada saxtalaşdırma həyata keçirsinlər. Görsənən mənzərə odur ki, abad, gözəl bir şəhəri ermənilər dağıdıblar və dünən cənab prezident də onu xüsusi vurguladı ki, burada yeni heç bir iş görülməyibdir. Sadəcə bəzi binalar qalıbdır. Ancaq məqsədli şəkildə, indi dünən biz sosial şəbəkələrdən də gördük, təəssüf ki, barbar, vəhşi millət, hətta bizim qəbirlərimizi də dağıdıb. Yəni, bilirsiniz, bu çox düşündürücü bir məqamdır ki, Şuşada da, digər bölgələrdə də bizim bütün qəbirləri bunlar eşiblər. Qoraşan kimi eşiblər və onların hamısını dağıdıblar, sümüklərini çıxardıblar. İndi bununla bağlı müxtəlif fikirlər var ki, bunu onlar məqsədli şəkildə ediblər. Qızıl axtarmaq məqsədi ilə bəziləri deyir ki, bu sümüklərdən tibbdə istifadə olunur. Ona görə ermənilər bu hərəkət ediblər. Bütün halda bu Azərbaycana qarşı bir hörmətsizlikdir, Azərbaycana qarşı bir diqqətsizlikdir. Yəni, Ermənistanın həyata keçirdiyi vəhşi siyasətin göstəricisidir və cənab prezident dünən də qeyd etdi, əvvəlki dövrlərdə də qeyd etmişdi ki, sanki buradan vəhşi bir qəbilə keçib. Ermənilər özlərini dünyaya
intellektleri yüksek olan bir halk kimi təqdim etməyə çalışırlar. Ama reallıq ondan ibarətdir ki, biz görürük ki, necə bizim mədəniyyətimizə, tariximizə karşı bu vəhşiliyi törədiblər. Ve biz hazırda post-konflikt dövrünü yaşayırıq. Bugündən sonra bizim karşımızda çok büyük işler var. Ve bu işlerin de başında Qarabağın ve xüsusilə də Şuşanın dirçəldilməsi durur. Yani birinci biz ermənilərin vəhşiliyini təbliğ etməliyik. Digər baxımdan isə Qafqazın incisi sayılan Şuşanın dünyada tanıdılması ve Azərbaycan mədəniyyətinin təbliği istiqamətində səylərimizi daha da gücləndirməliyik. Artıq Azərbaycan bu işlərə başlayıb ve biz əminik ki, yaxın müddətdə Şuşa bir abad, gözəl bir şəhərə çevriləcək. Əmlak xanım, dünən həm də Cənab Prezident Şuşanın önəmindən bəhs eləyərkən yaxın tarixi keçmişə də nəzər saldı və Şuşanın 30 il əvvəl itirilməyi dövründə ölkədə olan siyasi xaos və anarxiya dövrünü bir daha xatırlatdı. Amma təəssüflər olsun ki, biz bugün həm sosial şəbəkələri monitoring eləyəndə, həm də ümumi mediaya sosial şəbəkələr üzərində daha çox nəzarət olunmayan və media qanunlarının işləmədiyi informasiya məkanına daxil olanda həmin dövrün siyasi davamçıları olduğunu bildirən çox az sayılı siyasi radikalizm nümayəndələrinin yenə hansısa təxribatçı və şantaj dolu açıqlamalar verdiyini görürük. Həmişə Qarabağ kartı əllərində bir bəhanə idi. Yəni ölkədə hansı uğurlu siyasət həyata keçirilirdisə keçirilsin, Qarabağ məsələsini qabardırdılar. Amma Şuşa zəfəri ilə bağlı bu adamlardan nə normal bir təbrik, nə də hakimiyyətin addımını, ümumiyyətlə dövlətin həyata keçirdiyi bu uğurlu əməliyyatları obyektiv mənzərəsini qiymətləndirən bir çıxışa rast gəlmirik. Sizcə niyə olur bunlar? Niyə baş verir? Teşekkür ederim. Ben ilk növbədə onu qeyd etmək istəyirəm ki, bu 44 gün müddətində keçirilən bizim vətən müharibəsində Azərbaycan qalib çıxdı, Ermənistan kapitulasiya uğradı və Azərbaycan nadir ölkələrdən oldu ki, 2020-ci ildə bu çətin devirdə pandemiyanın tüğyan edən bir zamanında müharibə şəraitində qalib çıxdı və bir daha öz imicini daha da yaxşılaşdırdı dünyada. Yəni biz 30 il müddətində danışıqlar vasitəsilə, beynəlxalq təşkilatlar və digər bir kompromisə gələ bilmədik. Və Azərbaycan tərəfi hər zaman dialoqa hazır olduğunu nümayiş elətdirirdi. Amma vətən müharibəsi, 44 günlük vətən müharibəsi Ali Baş Komandanın rəhbərliyi ilə və bizim müzəffər ordumuzun sayəsində biz Azərbaycan xalqı bu hissləri yaşadı, qalibiyyət hissini yaşadı. Biz ilk növbədə bu hissləri bizə bəxş etdiyinə görə bizim Ali Baş Komandana, bizim ordumuza təşəkkür edirik və Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bu çox böyük nailiyyətdir. Biz bu qələbənin həsrətində idik. Siz deyirsiniz Şuşa barəsində. Mən sosial şəbəkələrdə çox şeylər danışıla bilər və qərəzli olmasını da biz bunu müşahidə edirik. Qərəzli olmasaydı, yəni mən uşaq idim o zamanlar Şuşa gedəndə. Yəni Şuşa hər bir Azərbaycanlı üçün əhəmiyyətlidir. Qarabağ ümumiyyətlə əhəmiyyətlidir bizim hər birimiz üçün. Amma Şuşanın xüsusi yeri var. Və mənim yadımdadır, mənim babam Şuşalıdır. Mənim özümü şəxsi hekayəm var bununla bağlı və Şuşa işğal olunanda mən onun gözyaşlarını gördüm. Bu insan müharibəni, ikinci dünya müharibəsini keçmişdi. Yəni çox belə möhkəm bir insandı, amma onun gözyaşlarını mən heç zaman unuda bilmərəm. Və bizim rəşadətli ordumuzun Şuşanın işğaldan azad olunmasında göstərdiyi bu şücayəti necə danmaq olar? Heç bir halda. Və mən bir şeyi xatırlatmaq istəyirəm ki, hətta bu yaxınlarda Ermənistanın baş naziri parlamentdə çıxış edərkən də söylədi ki, siz necə bunu Ermənistanın baş Xarici İşlər Nazirliyi Aray Vazyan söyləmişdir ki, Şuşa Ermənistan qəbirli şəhərdir. O da söylədi ki, bu 90% Azərbaycanlılar təşkil edib əhalisini. Şuşa necə ola bilər? Və bizim prezidentin Şuşaya səfər etdikdə Natavanın, Bülbülün, Üzeyir Əcibəyevin büstlərini gətirdikdə çıxış edərkən hər bir Azərbaycanlı ancaq qürur hissi keçirə bilər.
Əmrə xan, mən bir məsələyə xüsusi toxunmaq istəyirəm. Qarabağ da bizim qazandığımız bu 44 günlük müharibədən sonraki qələbə həm də böyük regional təsirə malikdir. Çünki bax, mən dünya mediasına axtarış verəndə görürəm ki, Azərbaycan ordusunun zəfəri ilə bağlı analitik yazıların sayı çoxalıbdır. Hətta bəzi hərbi birləşmələrdə Azərbaycan ordusunun taktikasını öyrənməklə bağlı müzakirələr gedir. Bu açıq şəkildə beynəlxalq mətbuatda özünə yer tapıbdır. Yəni bizim Qarabağdakı zəfərimizin dünyada doğurduğu əks səda ilə necə, yəni necə qiymətləndirirsiniz? Həqiqətən də bu 44 günlük müharibədə Azərbaycan yeni növ müharibə aparılması üsullarını nümayiş etdirdi. Az itki verməklə, yəni bizim üçün hər bir şəhidimiz əzizdir. Amma o şəraitdə aparılan, çünki ermənilər bu 30 ildir hazırlaşırdılar və Ceyhun müəllim bayaq qeyd etdi ki, ermənilərin Şuşada vandalizm aparmağını, o da onu dəlalət edir ki, onlar Şuşa əgər onların şəhərləri olsaydı, doğma şəhərləri olsaydı, heç vaxt onu eləməzdilər, qıymazdılar bunu. Onlar orada istehkamlar qurmuşdular, hazırlıqlar aparmışdılar və o şəraitdə 30 il hazırlaşmışdılar. Bizim ordumuzun nümayiş etdirdiyi bu qələbə, əlbəttə ki, indi müxtəlif ölkələr deyir ki, biz bu hərbi işi Azərbaycan tərəfindən nümayiş etdirən öyrənməsi ilə bağlı və s. Yəni, istəyirlər bunu aparsınlar. Ceyhun müəllim, həm də Qarabağ zəfərindən sonra regional siyasi aktivlik müşahidə olunur. Yəni, həm yeni nəqliyyat infrastrukturlarının ortaya çıxması, həm üç tərəfli bəyanatdan sonra regiondakı digər dövlətlərin də prosesdə aktiv iştirak etmək istəmək nəticəsində regionda aktiv siyasi mənzərə yaranıbdır. Elə İran Xarici İşlər Nazirinin həm Azərbaycana, Ermənistana, Rusiyaya və sonda bilirik ki, Türkiyə və Gürcüstana da səfəri nəzərdə tutulubdur. Bu kontekstdə Qarabağ zəfərinin sizdən biraz regional əhəmiyyətindən də bəhs eləyəsiniz. Əlbəttə, bilirsiniz ki, burada Azərbaycan bu zəfərlə yeni bir siyasi reallıq yaratdı və eyni zamanda iqtisadi reallıq yaratdı. Burada çox mühüm məsələlər var. Bəzən o aydın görsənən məqamlara toxunulur, bəzi məqamlar nəzərdən qaçır. Ancaq biz baxırıq ki, Azərbaycan həm hərb sahəsində, həm siyasi sahədə, həm də iqtisadiyyat sahəsində tamamilə bir yeni yanaşmanı ortaya qoydu. Müharibədən əvvəl bəzi dövlətlərin Azərbaycana yanaşması başqa idi. Müharibədən sonra isə biz görürük ki, bir sıra dövlətlər Azərbaycanla daha sıx əməkdaşlıq etmək istəyirlər. Və gözlənilər odur ki, növbəti aylarda bu aktivlik daha çox müşahidə olunacaq. O baxımdan ki, burada biz onu xüsusi qeyd etməliyik ki, bu kompleks bir yanaşmadır. Burada cənab prezidentin uzaq görən bir baxışı var. Burada münaqişənin siyasi həlli ilə yanaşı gələcəyə hesablanmış iqtisadi amillər də var. Yəni, biz indi gördük ki, Türkmənistanla Azərbaycanın yeni bir müstəvidə əməkdaşlığı. Artıq bu, digər dövlətlər tərəfindən çox diqqətlə izlənilir. Əvvəlki dövrdə müəyyən anlaşılmazlıqlar var idi, yatağın işlənməsi ilə bağlı. Amma Azərbaycan bu məsələni də uğurla, Türkmənistanla bir yerdə həll etdi. Qarabağ münaqişəsi aydındır. Burada kommunikasiyaların açılması, yəni dəmir yolu xəttinin qurulması, burada Türkiyə ilə Orta Asiyanın artıq əlaqələrinin yaranması, artıq xarici media bu istiqamətdə təhlil yazıları verir ki, burada çox böyük uğurlardan söhbət gedir. Artıq Türkiyənin, Azərbaycanın Orta Asiya ilə çox sıx əməkdaşlığı yaranır və gözlənilir ki, bölgədə iqtisadi sahədə çox böyük irəliləyişlər baş versin. Bilirsiniz ki, burada Azərbaycanla Türkiyə bu məsələləri müzakirə etmişdi və Rusiyada aktiv şəkildə çalışır və burada Rusiyanın da ən əsas maraqlarından biri iqtisadi təhlükəsizliyini və iqtisadi əlaqələrini təmin etməkdir və burada altılı formatda, bəzən daha az müxtəlif formatda, indi biz bilirik ki, Azərbaycan, Rusiya, İran, Azərbaycan, Rusiya, Türkiyə, Azərbaycan müxtəlif formatlarda bir sıra layihələrdə aktiv iştirak edirlər. Ona görə gözlənilən odur ki, Azərbaycan artıq qalib ölkədir. Azərbaycan prezidentinə əvvəldən
böyük ehtimad var idi. Amma bu son proseslerden sonra, yəni bizim həm Türk Şurası çərçivəsində, qoşulmama hərəkatı çərçivəsində bu atdığımız adımlar, artıq İSESCO ilə bağlı müəyyən adımların atılması bu çox diqqətlə izlənilir və regionun mənzərəsi xeyli dəyişibdir. Və görsənən odur ki, bir sıra dövlətlər bu yeni düzənləmədə özlərinə müəyyən rol almağa çalışırlar. Yəni artıq bu vəziyyətin idarə edicilərindən biri Azərbaycandır. Azərbaycan özü müxtəlif əməkdaşlıq istiqamətlərini qurur və indi bilirsiniz, bəzən indi siz də qeyd etdiniz, müxtəlif istiqamətlərdə, sosial şəbəkələrdə müzakirələr gedir. Bugün Rusiya, İran, Türkiyə və bir sıra dövlətlərlə əməkdaşlıq istiqamətində Azərbaycan çox uzaq görən addımlar atır və biz burada çox düşünülmüş və uzaq görən bir siyasət həyata keçirməliyik. Biz ümumiyyətlə bu proseslərə müharibədən əvvəl, müharibə dövrü və müharibədən sonraki dövr baxımından baxdıqda proseslər daha aydın olur. Yəni biz daha çox bugün dünyanın tələbi, dünyada gedən proseslər onu diktə edir ki, ölkələr daha çox əməkdaşlıq edir. İndi burada biz Ermənistanda revanşist qüvvələri görürük. Əslində bu Ermənistan üçün də yeni yaranmış bir şans idi, imkan idi. Amma təəssüf ki, Cənab Prezident də bunu dəfələrlə vurğulayır. Görünür ki, ermənilər bir sıra hallarda bu dəmir yumruğu unudurlar. Amma onlar unutmamalıdır ki, dəmir yumruq hər zaman hazırdır və çalışmalıdırlar ki, bu prosesdə iştirak etsinlər, hələ ki onların şansı var. Amma ümumiyyətlə, Azərbaycan artıq bu bir sıra istiqamətlərdə, bilirsiniz, neft, qaz xətləri, nəqliyyat xətləri istiqamətində Azərbaycan çox böyük layihələri həyata keçirir. Artıq bizim qazımız Avropaya gedib çatıbdır, biz öz neftimizi, öz boru xətlərimizlə satırıq. Artıq nəqliyyat xətləri aktiv şəkildə inkişaf edir və yeni dəmir yolları da çəkiləndən sonra artıq regionda biz tam yeni bir mənzərəni görəcəyik və bu Azərbaycana əlavə yeni imkanlar yaradır və Azərbaycanın nüfuzu həm də əhəmiyyəti bu bir sıra dövlətlər tərəfindən daha yaxından dərk edilir. Ceyhun müəllim, bəs konkret İran son dövrlər çox fəallıq nümayiş etdirir. İstəyirəm bir qısaca İranın, siz dediniz ki, təbii ki, hər bir dövlətin regional marağı var. İranın regional maraqlarını istəyirəm biraz açıqlayasınız. Bilirsiniz, burada belə bir mənzərə yaranır ki, Dağlıq Qarabağla bağlı prosesdə əsas aktiv rolu oynadı Türkiyə ilə Rusiya. Yəni region dövlətlərinə biz baxdıqda burada əsas aparıcı rol Rusiyadan Türkiyə oynadı və konkret olaraq münaqişənin həllində də bu iki dövlətin rolu görsəndi. Biz İranın mövqeyini bilirik, davamlı olaraq müxtəlif bəyanatlar verilirdi və bugün İran çalışır ki, hazırki mərhələdə də öz yerini tutsun və bu proseslərdə aktiv şəkildə iştirak etsin və hansısa layihədən geri qalmasın. İndi burada İran rəsmiləri dəfələrlə bəyanat verdilər və İranın Xarici İşlər Naziri Cənab Prezidentlə görüşündə də öz məqsədlərini və maraqlarını bildirdilər. Yəni, burada həm birgə layihələrdə iştirak, yəni həm demək dəmir yolu, nəqliyyat, kommunikasiya sahəsində əməkdaşlığın gücləndirilməsi və eyni zamanda İran maraqlıdır ki, Qarabağın qurulmasında, dirçəldilməsində İran şirkətləri də aktiv iştirak etsin və İran rəsmiləri bunu da qeyd ediblər ki, hətta məscidlərin bərpası ilə də bağlı prosesdə iştirak etməyə hazırdırlar. İran çox aktiv şəkildə çalışır ki, yeni yaranmış reallıqda özünə aktiv bir rol alsın və biz bunu həm Azərbaycana, həm də Rusiya və digər ölkələrə səfərdə açıq gördük və ümumən götürdükdə də bu cəhdlər bütövlükdə regionun inkişafına tövbə verən bir yanaşmadır. Bilirsiniz, bugün dünya elə qurulub ki, hansısa bir ölkə özü tək formada yaşaya bilməz. Qonşuların əməkdaşlıq qurmalıdır, müəyyən layihələr həyata keçirməlidir və bu baxımdan da bu layihələr
Azərbaycanın maraqları baxımından da xüsusi əhəmiyyət daşır. Yəni, həm bilirsiniz ki, Rusiya Azərbaycan ərazisindən istifadə etməklə İranla müəyyən nəqliyyat layihələri və digər layihələrdə aktiv iştirak etmək istəyir və Türkiyə də bu prosesə qoşulur. Ümumiyyətlə, görsənən də odur ki, bütün region dövlətləri bu prosesə qoşulsalar, region həm güclənəcək, həm də inkişaf edəcək. Sadəcə bugün reallıq ondan ibarətdir ki, ümumi bu prosesə zədə vuran, inkişafın qarşısını alan Ermənistandır. Rusiya çox çalışır və Azərbaycan da Ermənistana hər bir məsələni açıq şəkildə fikrini deyir və cənab prezidentin bu uzaq görən yanaşması ki, müharibə bitdi, artıq biz gələcəyə baxmalıyıq, amma biz ermənilər də bunu görmürük. Amma Azərbaycan bunları edəcək, yəni İranla, Rusiya ilə, Türkiyə ilə bizim birgə əməkdaşlığımız labüddür, yəni birgə layihələrin həyata keçirilməsi üçün. Təşəkkür edirəm, Əminə xanım. Əslində, Ceyhun müəllim Ermənistanın danışıqlar prosesində daim təxribatçı mövqeydə olduğunu vurguladı və görürük ki, o biabırçı hərbi məqlubiyyət kapitulyasiyasından sonra da yenə müəyyən təxribatçı hərəkətlər var. Həm Ermənistan Xarici İşlər Naziri Ayvazyanın qanunsuz səfəri baş verdi və Ermənistan Xarici İşlər Naziri hətta özünün o diplomatik missiyasına zidd olaraq oradakı qədim Alban Azərbaycan tarixinə məxsus olan məbədlərlə bağlı da saxtalaşdırmağa əl atmağa başladı. Halbuki Xarici İşlər Nazirliyinin ümumiyyətlə mədəniyyət məsələləri ilə bağlı hansısa bir açıqlama verməyi özü də gülüncdür. Müharibəyə qədərki dövrdə də Ermənistanda daxili siyasi vəziyyət kifayət qədər gərgin idi. Paşinyana qarşı müxtəlif siyasi ittifaklar və müxalif bloklar formalaşmışdı. Amma bizim vətən müharibəsindəki qələbəmizdən sonra Ermənistandakı daxili siyasi xaos mühiti daha da qarışıbdır. Və təsəvvür eləyin ki, Paşinyana qarşı bütün müxalif qüvvələr hamısı Manukyanın ətrafında vahid bir komanda formalaşdırıblar. Necə düşünürsünüz? Bundan sonra Ermənistandakı daxili sosial-siyasi xaos hansı həddə çatacaq və bu il və yaxud da ki, önümüzdəki il Ermənistanda hansısa növbəti o dırnaq arası rəngli inqilab senarisini gözləyirsiniz mi? Siz biz indi müqayisə eləsək Azərbaycan cəmiyyətini və Ermənistan cəmiyyətini. Açıq aydın görsənir ki, Qarabağ 44 gün davam edən vətən müharibəsi Azərbaycan xalqında bugünə qədər görünməyən bir birliyi nümayiş elətdirdi. O dəmir yumruq, yəni elə belə söz deyir, biz hər bir Azərbaycanlının birliyini, Qarabağ bizi tam birləşdirdi. Amma Ermənistanda isə biz bunun əksini gördük. Cəmiyyət bölüşdü. Siyasi vəziyyət, iqtisadi vəziyyət, tək siyasi deyil, get-gedə xaos dərinləşir. Və biz müharibə, pandemiya, indi müharibədən sonra post-müharibə şəraitində Ermənistanın iqtisadiyyatı əvvəldən də bir yaxşı vəziyyətdə deyildi. İndi müharibənin ekspertlərin hesabatlarına görə müharibənin bir günü Ermənistana 30 milyon başa gəlirdi. Yəni bununla bağlı hansısa iqtisadi sahədə bir məsələlərin həllində özü dayandırılıbdır. Çünki o iqtisadi sahəyə investisiya qoymaq istəyən şəxslər də gözləyirlər ki, siyasi mühit sakitləşsin, müəyyənləşsin. Çünki bu risklərdir hər bir halda. Həmçinin mənim bayaq qeyd etdiyim kimi Xarici İşlər Nazirinin, Baş Nazirinin bir-birinə zidd olan çıxışlar etməsi də bunu göstərir ki, hökumətin özündə də, daxilində də problemlər var və yeni təyinatlar istər Müdafiə Naziri olsun, yəni çox da uğurlu hesab olunmur cəmiyyət tərəfindən. Həmçinin biz müşahidə etdik ki, media tərəfindən Müdafiə Nazirliyinə sorğu göndərildi, həlak olan şəxslərin sayının açıqlanması ilə bağlı və onunla da bağlı bir cavab ala bilmədilər. Bu da Ermənistan cəmiyyətində çox böyük gərginliyə səbəb oldu. Və biz paralel aparsaq, bizim 90-cı illəri xatırladır Ermənistan cəmiyyətinin indiki yaşadığı günlər və burada bir ekspert olmaq lazım deyil ki, proqnoz eləyəsən ki, bunlar bir yaxşı şeylə yekunlaşmayacaq Ermənistanda olan bu siyasi vəziyyət və bir məsələ var ki, ermənilər
biz fake haberlerden danıştık, sosyal şebekelerden. Biz özümüz bunun şahidi olduq vətən müharibəsi zamanı ermənilərin məharətlə bundan istifadə etməsindən və biz özümüzün də daxili auditoriyada bunu görürük. Müxalifətin yəni bəyanname ilə bağlı və digər yəni yürütdüyü fikirləri Ermənistan cəmiyyətində isə buydu ki, yəni Azərbaycan tərəfindən Siriyalı muzlular, Azərbaycan ordusu tərəfindən Siriya muzlularının iştirakı ilə bağlı və bugünə qədər bir dənə də olsun sübut təqdim oluna bilmədi. Və həm də Almanya Xarici İşlər Naziri çox üzr istəyirəm bu vurğuladığınız məqamla bağlı dünən konkret mövqe ortaya qoydu ki, belə bir fakt yoxdur. Amma rəsmi fakt və ortada sübutlar var ki, PKK və YPG yaraqlılarından Ermənistan ordusu geniş şəkildə istifadə edir. İstifadə edir, bəli. Və bizim nümayəndə heyəti hal-hazırda Aşbadadır və həmkarların verdiyi məlumata görə hər bir məsələdə erməni nümayəndə heyəti istifadə edir və siyasətləşdirmək istəyir Qarabağdakı keçirilən bu müharibə məsələlərini və onları o teröristləri hansılar ki var, hərbi əsir kimi adlandırırlar və bunların qarşısı dərhal alınır, yəni cavabları verilir. Mən özüm də ATƏT-in Parlament Assambleyasının Azərbaycan üzvüyəm və ermənilərin müharibədən öncə və sonraki erməni nümayəndə heyətinin özünün davranışı xeylaq dəyişibdir. Necə dəyişib məsələn? Yəni əvvəllər onlar indi bizim dünən bir görüşümüz oldu. Ondan əvvəl də bir neçəsində ümumiyyətlə iştirak eləmirlər. Onlar qaçırlar. Yəni bundan əvvəl onlar bizi daim nədəsə ittiham eləyirdilər Azərbaycan tərəfini. Halbuki bizim bu torpaqları işğalda saxlayan bunlar, yəni Azərbaycan ədaləti bərpa elədi. Beynəlxalq hüququn normasını bərpa elədi. Və ATƏT-in Almaniyalı deputatı Doris Barnett də özü də qeyd elədi ki, məruzəsində ATƏT-in instrumentləri daha çox mükəmməlləşməlidir. Bir nümunə kimi də Dağlıq Qarabağ münaqişəsini gətirdi ki, biz bu neçə il müddətində bir problemin həllinə gələ bilmədik. Yəni siyasi həldə əslində beynəlxalq qurumların özünün effektsiz olduğunu etiraf edir. Elədir. Ceyhun müəllim, 30 yanvarda Azərbaycan, Rusiya və Ermənistan baş nazirlərinin, müavinlərinin görüşü gözlənilir və güman eləyirəm ki, yəni yayılan mediada məlumatlardan belə qənaətə gəlirik ki, burada əsasən 10 noyabr razılaşmasının 4-cü bəndi, hansı ki, az əvvəlki çıxışınızda vurğuladığınız nəqliyyat infrastruktur məsələlərinin müzakirəsinin davam edəcəyini söyləyirlər. Nə düşünürsünüz ümumiyyətlə 30 yanvar danışıqlarında hansı məsələlər sizə müzakirə olunacaq və gözləntiləriniz nədən ibarətdir? Siz burada biraz bundan əvvəl biz toxunduq. 10 noyabrda ümumi çərçivə idi və bilirsiniz ki, Moskvada da görüşdə cənab prezident və Rusiya prezidenti, Ermənistan baş naziri bir sıra məsələlər ətrafında müzakirələr aparıldı. Ümumi təhlillər göstərir ki, Rusiyanın burada əsas məqsədlərindən biri bu iqtisadi məsələlərdir. Yəni regionun ölkələri arasında dəmir yolu xəttinin, nəqliyyat xətlərinin açılması və bu ölkələrin birgə iştirak etməsi. Artıq bu birinci hal deyil. Bilirsiniz, Rusiyanın bir neçə dəfə ayrı-ayrı qurumlarının nümayəndələri Bakıya səfər etdilər. Bizim cənab prezidentlə görüşdülər, baş nazirlə görüşdülər. Bugün əsas müzakirə məsələlərdən biri iqtisadi məsələlərdir. Və burada da müəyyən detallar var ki, o detallar çox ciddi şəkildə müzakirə olunmalıdır. Və bu da bu alt komissiya, yəni aşağı demək digər şəxslərlə bağlı, digər qurumların, nümayəndələrin iştirakı ilə konkret istiqamətlər üzrə müzakirələr getməlidir. Azərbaycan bu prosesə hazırdır. Yəni, burada xüsusilə Naxçıvana olan bizim demək, kommunikasiyanın açılmasıdır, dəmir yolunun açılmasıdır və burada eyni zamanda gələcəkdə Türkiyəyə doğru bu layihənin davam etdirilməsidir. Ölkələr arasında başqa hansı iqtisadi sahədə işlər görülə bilər, onları müzakirə etmək. Və burada yenə də biz o məsələyə gəlirik ki, əslində Ermənistan konstruktiv
mövqe tutsaydı, aslında Ermənistan bu baş verenlerden nəticə çıxartsaydı, bu proses daha sürətlə gedə bilərdi və Ermənistan da bundan faydalana bilərdi. İndi biz baxırıq ki, Ermənistan ancaq yenə də təxribatlar törətməklə məşğul. Amma buna baxmayaraq, Azərbaycan bu layihələri həyata keçirir. Artıq yəni, dəmir yolu xətti ilə bağlı konkret tapşırıqlar var. Bunlar müzakirə olunur. Eyni zamanda yəni, yeni yolların çəkilməsi, bilirsiniz ki, Cənab Prezidentin iştirakı ilə indi Füzulidə hava limanı tikiləcək. Bura eyni zamanda Dağlıq Qarabağ üçün nəzərdə tutulubdur. Bütövlükdə dəmir yolu xəttinin açılması ilə bağlı bu işlər hansı formada görüləcək, ondan da bağlı müzakirələrin aparılmasıdır. Əsas istiqamət bu komissiyanın görəcəyi iş daha çox iqtisadi məsələlərlə bağlıdır. Mən bir daha onu vurğulamaq istəyirəm ki, Rusiya çalışır ki, bu xətlərdən istifadə etməklə həm İranla, həm də Türkiyə ilə daha sıx əlaqələr qursun və onun öz iqtisadiyyatını təmin etsin. Bilirsiniz ki, Rusiyanın müəyyən ona tətbiq edilən embargolar səbəbindən iqtisadiyyatında zaman-zaman müəyyən çətinliklər yaranır və bu baxımdan da bugün əsas məqsəd Rusiyada Türkiyə ilə çox sıx əməkdaşlıq edir. Yəni, Azərbaycanın, Türkiyənin, Rusiyanın iştirakı ilə bu əlaqələri daha da gücləndirmək. İndi burada müəyyən təhlükəsizliklə bağlı zaman-zaman müəyyən texniki məsələlər olur. Bu da dövlət səviyyəsində müzakirə olunur. Biz belə deyə bilərik ki, siyasi məsələlər daha çox ölkə rəhbərləri arasında, yəni orada müəyyən məqamlar var idi. Yəni bu baxımdan Moskva görüşü çox xüsusi əhəmiyyət daşıyırdı. Orada hər bir məsələ tam aydınlığıya məlum oldu. Yəni Rusiyanın mövqeyi nədir, Azərbaycan nə düşünür və Ermənistan da hər zamanki kimi yenə də öz ampulasında qaldı. İndi biraz bundan əvvəl burada mənim həmkarım da Əminə xanım da qeyd etdi. Bunlar indi Qarabağda Azərbaycanın əsir götürdüyü o terrorçularla bağlı gah Avropa Şurasında, gah başqa-başqa qurumlarda Rusiya qarşısında məsələlər qaldırır. Amma bütün bunlara baxmayaraq artıq komissiyalar yaradılıb və konkret layihələr üzərində işlər gedir və tezliklə artıq Naxçıvana dəmir yolunun açılmasının yeni biz nəqliyyat xətlərinin şahidi olacaq və ümumilikdə isə burada siz təsəvvür edin ki, belə bir mənzərə yaranır ki, region ölkələrinin hamısı əməkdaşlıq etsə, regionda yeni bir, ümumiyyətlə nəinki regionda, dünyada yeni bir güc yarana bilər. O mənada ki, bu prosesdə Rusiyanın, Türkiyənin, Azərbaycanın, Gürcüstanın, İranın və yeni yaradılan imkanlarla Orta Asiya Respublikalarının, hətta indi biz bilirik ki, Azərbaycan bugün Əfqanistanla da müəyyən layihələr üzərində müzakirələr aparır, Pakistanla aparır. Yəni, bütövlükdə yaxşı bir əməkdaşlıq formatı və yeni iqtisadiyyat reallığın yaranması ilə bağlı biz çox böyük nəticələr əldə edə bilərik. Əsas odur ki, siyasi iradə var və mən inanıram ki, əminəm ki, biz Azərbaycan bu işlərə çoxdan başlamışdı. Yəni, Cənab Prezident də dəfələrlə bu məsələləri vurğuluyur. Yəni, Azərbaycanın konkret həm də iqtisadi planları var. Və bu planların həyata keçməsi artıq özünü göstərir və mən inanıram ki, Rusiyanın, Türkiyənin iştirakı ilə və İranın da biz mövqeyini gördük ki, İran da tam hazırdır. Yəni, əvvəlki dövrdən Rusiya, Azərbaycan, Türkiyə, İran da öz aktiv rolunu alır. Gürcüstanın müəyyən, yəni mən inanıram ki, onlar da prosesdə iştirak edəcək və bu birlik, bu format Ermənistanı da vadir edəcək ki, o da bu prosesdə iştirak etsin. Gürcüstan məsələsinə toxundunuz. Dünən də Gürcüstan prezidenti xanım Zurabişvilinin Brüssel mətbuatına açıqlaması var idi və Gürcüstanın da əslində bu regional ittifaqlarda maraqlı olduğunu vurğulayıb. Ceyhun müəllim, mən Əminə xanım ünvanladığım suala da sizdən cavab istəyirəm. Siz necə dəyərləndirirsiniz Ermənistanın bundan sonraki daxili siyasi mühitini? Bilirsiniz, burada bir reallıq ondan ibarətdir ki, bugün Ermənistan zəhərli ideologiyanın qurbanına çevrilib. Yəni, bu insanlar hələ də illər, əsrlər əvvəlin təxəyyülü ilə yaşayırlar. Təəssüflə qeyd etmək lazımdır ki. Baxaq, bir tərəfdən 10 milyonluq Azərbaycan, bir tərəfdən Türkiyə,
80 milyondan artıq əhalisi olan, eyni zamanda İranda da bizim soydaşlarımız yaşayır, Gürcüstanda yaşayır. Yəni bu reallığın fonunda, eyni zamanda bugün dünyada ümumiyyətlə yanaşmalar tamamilə dəyişibdir. Siyasi reallıqlar ayrıdır, fərqlidir. Düzdür, biz tam inanmırdıq, amma haradasa ümid edirdik ki, bu Azərbaycanın bu qələbəsindən sonra Ermənistan nəticə çıxardacaq. İndi Paşinyan mövqeyi məlumdur, hətta görsən odur ki, onun Şuşa ilə bağlı açıqlamaları oldu parlamentdə. Və bugün hakimiyyətə gəlmək istəyən müxalifət də eyni xəstə təxəyyülnə və zəhərli ideologiyayla çıxış edir. Yəni bilirsiniz, Paşinyanın bu məğlubiyyətini, onun siyasi kariyerasını zəiflədən əsas məsələlərdən biri Qarabağla bağlı həyata keçirdiyi siyasət oldu. Yəni o Azərbaycanı qıcıqlandırdı, ümumiyyətlə danışıqlar prosesini pozdu və nəticədə də belə bir mənzərə yarandı. Və Ermənistan bu proseslərdən nəticə çıxartmalıdır. Amma görsənən odur ki, Ermənistan nəticə çıxartmadı və mən düşünürəm ki, Ermənistanda uzun müddət hələ stabillik olmayacaq. Bir müddət vəziyyət belə davam edəcək və ümumiyyətlə Paşinyanın hakimiyyətdən də getmək fikri yoxdur. Bilirsiniz ki, o uzun müddət düşünəndən sonra seçkilərə getməklə bağlı təşəbbüsdən çıxış etdi və bu da onun yəni siyasi düşüncəsi olaraq və yanaşması olaraq bu vəziyyətdən mən də hesab edirəm ki, çıxmaq üçün bir yeni imkandır və yeni bir addımdır. İndi seçkilərdə bu prosesini göstərəcək. Hələ də Ermənistanın müəyyən sayda əhalisi Paşinyanı dəstəkləyir. Əslində də hazır ki, dövrdə yenə də imkanlar var ki, yəni Paşinyanın açıqlamaları da müəyyən mənada erməni xalqına bir mesajdır ki, onlar anlamalıdırlar ki, onların başqa yolu yoxdur. Yəni, bugün bəyanat vermək ki, biz yenidən ordumuzu yaradıb Azərbaycana hücum edəcəyik, bu çox absurd bir məsələdir. Azərbaycan 80% onların texnikasını məhv edib. Bugün əsgər anaları Ermənistanın küçələrindədir. Bugün Ermənistanın iqtisadiyyatı çöküb. Bugün Ermənistanın borcu böyükdür. Ümumiyyətlə, Ermənistanda idarəçilik, siyasi hakimiyyət çox acınacaqlı bir vəziyyətdir. Yəni, Ermənistanın vəziyyəti suda batan bir insana bənziyir və ona əl uzadır. O isə deyir ki, yox, mən istəmirəm, mən elə bu qaydada xilas olmağa çalışacağım. Yəni, Rusiya çox ciddi cəhdlə çalışır ki, bu proseslərdə Ermənistana dəstək versin. Ona görə bir müddət bu proses gedəcək və hakimiyyətə gələn insanlar da bu artıq neçə illərdir ki, Ermənistanın bütün siyasi liderləri Dağlıq Qarabağ kartından istifadə edirlər. Və onlar da, gələnlər də yenə də, çünki onlar yeni bir yanaşmanı ortaya qoymurlar. Məsələn, Paşinyan təzə gələndə fərqli yanaşırdı, sonradan isə Qarabağ kartından öz siyasi nüfuzunu gücləndirmək üçün istifadə etdi. Amma lazım olan odur ki, Ermənistanda bu Qarabağ kartından yox, xalqın gələcəyini fikirləşərək yeni yanaşma ortaya qoysun və mən düşünürəm ki, bu formada davam edərsə, ümumiyyətlə Ermənistan adlı bir dövlətin taleyi qaranlıq olaraq qalacaq. Çünki bu prosesdə təsəvvür edin, bir siyasi partiyanın nümayəndəsi normal sağlam düşünmür. Hamısı ancaq müharibə, hamısı Azərbaycana qarşı demək yeni revanş bəyanatları və çıxışları biz görürük. Amma qeyd etdiyimiz kimi də Azərbaycan bunların qarşısını alacaq. Ermənilər özləri uduzurlar. Cənab Prezident qeyd etdiyi kimi, o zaman regional bütün layihələrdən ermənilər təcrid olundular. Yəni, Ermənistan sağlam, düzgün mövqə tutsaydı, bu layihələrin bir hissəsi onların ölkəsindən keçə bilərdi. Bugün çox kaotik situasiyada heç olmayacaqdı. Əminə xanım, çıxışınızda fake news məsələsinə toxundunuz. Əslində, elə biz o 44 günlük vətən müharibəsi dövründə informasiyanın da ikinci cəhbə olduğunu və arxa cəhbə hesab olunduğunu, informasiya sahəsində də diqqətli olmalı olduğumuz məqamların əhəmiyyətindən daim danışırdıq. Amma informasiya təhlükəsizliyi o qədər həssas və dərin mövzudur ki, mən düşünürəm ki, hər dövrdə, müharibələrdən əvvəldə, müharibə dövründə də, post-müharibə dövründə
dövründə də öz aktuallığını qorumalıdır. Amma görürük ki, yenə də təəssüflər olsun ki, fake news əsas informasiya mənbəyi kimi cəmiyyətə ötürülməyə çalışılır. Xüsusən ictimai şəxslər, siz hər iki qonağımız da millət vəkili, siz göz önündə olan insanlarsınız. İctimai şəxslərə qarşı təhqir, qaralama kampaniyalarında yenə sosial şəbəkələrdən istifadə olunur. Amma baxın, bunun qarşısında nə eləmək lazımdır? Biz tez-tez təbliğatdan danışırıq, təbliğat aparılır ki, mütləq əsas informasiya inanın, fake news'a qarşı mübarizə aparın. Qanunvericilikdə mi sizcə nəsə dəyişikliklər eləmək lazımdır, yoxsa nələr təklif oluna bilər? Siz çox düzgün qeyd etdiniz. Bu fake news, sosial şəbəkələr nə qədər ki var, fake newslar da olacaq. Həsus. Bu qaçılmazdır. Amma biz hər birimiz birləşməli və bu fake newslarla, sosial şəbəkələrdə aparılan təbliğatla mübarizə aparmalıyıq. Çünki bu platformalardan öz mənafelərini, populist mənafelərindən, siyasətdə olan mənafelərdən, digər yəni mənafelərdən istifadə edirlər, öz məqsədlərinə nail olmaqdan ötürü. Və təəssüflər olsun da ki, bu xəbərlər təqdim olunanda ictimaiyyət tərəfindən bunlar olduğu kimi qəbul olunur. Yəni, biraz araşdırma, bir məntiqə uyğun olaraq bu informasiyanı əldə edib uyğunlaşdırma çox zəifdir, təəssüflər olsun bizim əhalidə. Biz parlament olaraq, mən düşünürəm ki, bu sosial şəbəkələrdə təhqirlə bağlı və yəni ictimai şəxslər barədə onların nüfuzuna xələl gətirən məlumatların yayılmasına qarşı, ümumiyyətlə, əhalimizə yanlış məlumatların təqdim olunması ilə bağlı bir qanunun yəni işlənməsində fəal olmalıyıq. Belə bir nümunə kimi mən Almaniyada belə qanunun qəbul olunmasını misal gətirmək istərdim. Çünki əgər biz mediadan deyək ki, bir şəxs barəsində çıxırsa, bu qəzet olsun, istər jurnal olsun, digər dərcilərdə, sosial şəbəkə deyil, biz cinayət məsuliyyəti var bununla bağlı. Nəyə görə? Yəni, kimsə, bilirsiniz, əvvəllər televiziyaya, mətbuata çıxmaqdan ötürü müəyyən bir şəxsin özünün background deyilir də, bu olmalıydı da. Amma indi çox asan olubdur. Bunun üstünlükləri də var. Və negatif tərəfləri də var. Bax, orada çox maraqlı bir məsələyə toxundunuz siz cinayət məsuliyyəti ilə bağlı. Yəni, əslində, kütləvi informasiya vasitələri haqqında qanunda da bunun konkret müddəaları var və kütləvi informasiya vasitəsində çıxan bir insan adla digər bir insanı təhqir edirsə, konkret cinayət əməli var. Sosial mediada da açıq profillər üzərindən bu baş verdikdə hansısa bir hüquqi prosedur qaldırmaq olur. Amma deyək ki, məsələn, hansısa bir fake profildən, saxta profildən bu proses baş verirsə, bunun sizcə qarşısını necə almaq olar? Bu, öz də bizim ölkəmizlə bağlı bir problem deyil. Bütün dünyada hal-hazırda bu problem var. Siz Almaniya misalını çəkdiniz. Türkiyədə də sosial şəbəkələrin tənzimlənməsi ilə bağlı müzakirələr gedir. Amma bizdə sanki o sosial şəbəkələrin tənzimlənməsi ilə bağlı müzakirələri çox yaxşı bəlkə izah eləyə bilmirik. Biraz yanlış anlaşılmaya da rəvac verən bir kontekstdir bu. Həm fikir azadlığı baxımından, həm digər məsələlər baxımından. Buyurun. Əsas məqam burada budur ki, mən qeyd etmək istəyirəm ki, bunun söz azadlığı ilə heç bir əlaqəsi yoxdur. Hətta mən uzun illər prokurorluq orqanlarında çalışmışam. Təqsirsizlik prezumsiyası deyilən bir anlayış var. Yəni, bizim Konstitusiyamızın 63-cü maddəsində təsbit olunubdur. Heç bir şəxsi yəni, məhkəmə hükmü qanuni qüvvəyə minməmiş, kimisə hansısa cinayətdə ittiham eləmək düzgün deyil. Biz çox bir hallarda ajataj yaradılmasından ötürü, misal üçün biz onu görürük ki, sosial şəbəkələrdə, hətta mediada da bu var, təəssüflər olsun ki, başlıqlar gedir ki, bir şəxs cinayət törədibdir, təqsirləndirilən şəxs qismində cəlb olunubdur, bu cinayəti törədilibdir, axı məhkəmənin qərarı olmadan bunu demək nə qədər düzgündür. Bu şəxs sabah gedib bəraət hökmü ala bilər məhkəmədə, amma onun imicinə vurulan o zərbə, deyək ki, bizdə regionlarda, rayonlarda əhalisi az olan bir yerlərdə, hamı bir-birini tanıyır, bunun şəxsi nüfuzuna, ailə üzvlərinə getirilən, bunları düşünmək lazımdır hamısını.
Ama sosial şəbəkələrdə isə bu baş alır yeriyir. Yani... Elə mediada da düz vurğuladınız, mediada da təəssüflər olsun ki, yəni araşdırma başa çatmamış, artıq prokurorlardan əvvəl bir növ media prokurorları ittiham qoyurlar dırnaq arasında. Bununla bağlı düşünürsünüz mü? Məsələn, siz özünüz fərdi olaraq hansısa yeni bir qanunvericilik təşəbbüsləri və s. yoxsa? Bizdə hüquq komitəsində yəni, müzakirələr aparılmışdı bununla bağlı. Yəni, qeyd etmək istəyirəm. Biz hələ ki, digər ölkələrin təcrübəsini öyrənməklə məşğuluq. Çünki tədqiqatlar aparılmalıdır. Bu təcrübələr öyrənildikdən sonra bu mərhələ-mərhələ həyata keçirilməlidir ki, yəni, təqdimat da bizim tərəfimizdən bu qanun layihəsi gərək mükəmməl hazırlansın. Təəssüflər olsun ki, yəni bu təcrübədə belə olur ki, qanunlar mükəmməl ola bilər, yazıla bilər. Amma tətbiqi zamanı biz bunun nöqsanlarını görürük. İcra mexanizmləri olmalıdır. Yəni bunlar işlənilməlidir ilk növbədə. Ceyhun müəllim, koronavirus keçən il həm dünya iqtisadiyyatına, həm dünya siyasətinə çox böyük zərbə vurdu. İndi biz görürük ki, həm dünyanın siyasi analitikləri, həm dünya mətbuatında post-korona dövrü anlayışı müzakirə olunur və hətta artıq tədris materiallarına post-pandemiya, dünya iqtisadiyyatı, post-korona, dünya siyasəti adlı yeni terminlər və anlayışlar daxil olubdur. Bu çox müzakirə olunan məsələdir. Mən sadəcə olaraq ümumiyyətlə sizə bir sual vermək istəyirəm. Sizcə siyasi və iqtisadi baxımından post-pandemiya dövrü yetişibmi? Çünki hələ koronavirus pandemiyası yoxa çıxmayıb. Gündə dünyada yoluxma sayında yenə də 100 minlər üzərində rəqəmləri görürük. Bəzi ölkələrdə yoluxma sayında emələr olsa da yüksəlişlər var. Sizcə post-pandemiya siyasi mühiti yetişibmi? Ümumiyyətlə post-pandemiya siyasi mühiti necə olacaq? Ümumiyyətlə, biz belə məsələyə yanaşaq ki, siz də qeyd etdiniz. Ümumiyyətlə, bu pandemiya həm siyasi, həm də iqtisadi bir reallıqlar yaratdı. Bugün dünyanın bir sıra şirkətləri bağlandı, bir sıra yeni şirkətlər yarandı. Ümumiyyətlə, iqtisadiyyat sahəsində yeni mexanizmlər və biz reallıqları müşahidə edirik. Və bu özünü müəyyən mənada siyasət sahəsində də göstərdi, amma iqtisadi baxımdan daha çox özünü biruzə verdi. Burada mən hesab edirəm ki, biz indi düzdür müzakirələr gedir və biraz da bu təəssüf doğurucu bir yanaşmadır və bizdə də zaman-zaman müzakirələr gedir. Belə deyək, vaksinasiya bitməmiş, onun uğurlu nəticəsi ortada olmamış, biz konkret hansısa bir addımlardan danışa bilmirik. Yəni, bugün bəşəriyyat o mərhəliyə gəldi ki, vaksinasiya prosesi gedir. Bu da bir, biz əvvəl müzakirə edirdik ki, hansısa bir vaksin yoxdur, indi isə deyirik ki, var. Bununla da bağlı müəyyən proseslər gedir, çox geniş müzakirələr gedir, effektli olub olmaması ilə bağlı. İndi bütün ölkələr bu istiqamətdə çalışırlar, artıq bir sıra dövlətlər buna artıq başlayıblar. Bilirsiniz ki, Azərbaycanda da bu proses çox sürətlə, uğurla gedir, vaksinasiya prosesi. Bu müəyyən müddət keçəndən sonra biz daha dəqiq bu barədə danışa bilərik ki, proses hansı istiqamətə gedəcək. Amma bu bir mənalıdır ki, bu prosesdən sonra biz yeni iqtisadi və siyasi reallıqları müşahidə edəcəyik. Təşəkkür edirəm, Əminə xanım. Son bir dəqiqə qısaca fikrinizi öyrənmək istəyirəm. Azərbaycanda Ceyhun müəllim vurğuladığı kimi vaksinasiya prosesi başlayıbdı artıq. Amma vaksinlərlə bağlı da təəssüf ki, bax, həmin o fake xəbər trolları, dezinformasiyalar yayırlar. Bundan bağlı da çox qısaca fikir bildirin, verilişimizi yekunlaşdıraq. Mən bizim izləyicilərimizə onu demək istəyirəm ki, ilk növbədə, yəni məlumatı əldə edəndə onu analiz etmək lazımdır. Bu vaksinasiyayla bağlı yayılan məlumatlar özü də qərəzlidir. Yəni bunun da altında hansısa maraqlar vardır. Çünki biz özümüz uzun illərdir hamı peyvəndləşdirmə aparır. Yəni peyvəndlərin bir neçə xəstəliklərdən, elə xəstəliklər var idi ki, onlardan insanlar həyatını dəyişirdi. Bu qızılca olsun və digər infeksion xəstəliklərdən. İndi o peyvəndlərin tətbiqi ilə bağlı səhiyyədə nə qədər irəliləyişlər vardı. Və ilk növbədə
bu qərar qəbul etdikdə öz yaxınlarını düşünsünlər və fikirləşsinlər ki, bəli, bu koronavirus elə bir COVID-19 elə bir xəstəlikdir ki, kimsə yüngül keçirdə bilər, cavan insanlar. Amma yaşlılar üçün bu təəssüflər olsun ki, hansı nəticələrə gətirir, çıxarır və mən fikir verirəm ki, elə bir ailə yoxdur ki, mənim ətrafımda ən azından bu xəstəlik öz izini qoyub getməsin. Təəssüf ki, elədir. Təşəkkür edirəm, çox sağ olun və düşünürəm ki, gündəmdə olan məsələlərlə bağlı kifayət qədər aktual müzakirəmiz alındı. Xatırladım ki, bugün studiyamızın qonaqları millət vəkilləri Əminə Ağazadə və Ceyhun Məmmədov idi. Çərşənbə axşamı günü yenə görüşərik. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.